Abşeron rayonu Güzdək qəsəbəsində məhəllələr kanalizasiya suyunun altında qalıb. Məhəllə sakinlərinin bildirdiyinə görə, analoji hal dəfələrlə təkrarlansa da, heç bir dövlət qurumu problemin aradan qaldırılması üçün addım atmır. Salam, hər vaxtınız xeyir. Bu, Abşeron aşağı Güzdək qəsəbəsidir. Kanalizasiya daşır, zamanı ona bax, ona bax, ona bax. Bak, kanalizasiya zibilli suda gəlir, bax, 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 bax. Bu arada xahiş edirəm, tədbir görürsün. Hansı dövrdə, hansı zaman yaşayırıq? Buna bax, buna bax.